Mübarək Ramazan ayı Allah dərgahında çox böyük fəzilət və dəyərə malikdir. 11 ayın sultanıdır. 11 ayın. Allah Taala bu ayda bəşəriyyəti kəramətli edib, insanları kəramətli edib, dəyərli edib və müqəddəs kitabın mübarək Ramazan ayında bəşəriyyət üçün nazil edib. Ayədə buyurulur: "Fihi zikrikum." Mən bir Quran nazil etmişəm, orada siz xatırlanıbsınız. Bu böyük bir dəyərdir. Hədisdə buyurulur: mübarək Ramazan ayına Ramazan deməyin, mübarək Ramazan deyin. Yəni hədis demək istəyir ki, hətta mübarək Ramazan ayının adına ehtiram qail olun. Bu həddir. Başqa bir hədisdə var, Peyğəmbərimiz buyurur: "La yakunanna şəhru Ramazan indakum kəğeyrihi minəş-şuhur." Mübarək Ramazan ayı sizin üçün sair aylar kimi olmamalıdır. Başqa sözlə, yəni fərqli olmalıdır və biz də bu ayda fərqli yaşamalıyıq.